Avtomobillərinə yer tapa bilməyən sürücülər qanundan kənar əraziləri parklanma zonasına çevirir. Avtosferas xəbər verir ki, paytaxt küçələrində müxtəlif vaxtlarda qeydə alınmış görüntülər sürücülərin düzgün yerə parklaya bilməmə problemini aydın şəkildə göstərir. Təəssüf hissi ilə qeyd edək ki, sürücülərin avtomobillərini uyğun yerdə saxlaya bilməmə xüsusiyyəti hələ də aktuallığını qoruyub saxlamaqda davam edir. Xüsusilə yola yaxın əraziləri, piyadalar üçün nəzərdə tutulmuş səkiləri, avtobus dayanacaqlarını, velosiped xətlərini, hətta parkları özlərinə sevimli məkan seçən sürücülər etdikləri əməlin yanlış olduğunu bildikləri halda durumu normallaşdırıblar. Əməl sahibi sürücülərə niyə bu ərazidə parklamısınız sualı verildikdə isə müxtəlif bəhanələrə əsaslanan cavablar ala bilərsiniz. İndi gedirəm bir şey almaq üçün düşdüm. Evimin işimin yanıdır. Parklanma üçün yaxın yer yoxdur. Digər ərazidə park etmə pulludur kimi özünə haqq qazandıran cavabların verilməsi artıq təəccüblü qarşılanmır. Durumun əksər sürücü tərəfindən düzgün olmadığı məlum olsa da etdikləri hərəkətə məhəl qoymayanlar üçün yenidən vurğulayaq ki, belə hallara başvuran avtomobil sahibləri yol hərəkəti haqqında qanunun 52-ci maddəsi, dayanma və durma başlığı altında olan bölməni gözdən keçirsinlər. Sürücüyə yaraşmayan davranışları özlərindən kənar etsinlər. Nərmin Əkbər, Avtosferas.